Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Heydər Əliyev Parkının tam yaxınlığında ipotekaya yararlı iki otağa düzəlmə əşyalı mənzil sizlərə seçib təqdim eləyirəm. Bina körpü bina tikinti MTK-ya məxsus bir binadır. Sənədimiz kupçada çıxarışımız var. Hal-hazırda qonaq otağını sizlərə seçib təqdim eləyirəm. Ön hissədə yerləşir evimizin mətbəx hissəmiz, TV stent yerimiz yığılıbdır. Evimizin işıqlandırılması hamısı yüksək səviyyədədir. Belə bir evimizin sahəsi 65 kvadrat metrdir. İstilik sistemləri mənzilimizin kombi işlək vəziyyətdədir. Binamızın yeraltı, yerüstü iki sürətli lifti mövcuddur. Baxın, burada da yerləşir dəhliz hissəmiz, giriş hissəmiz. Buradan hissə olaraq evimizin yataq otağına. Gördüyünüz bütün əşyalar hamısı qalacaq və yataq otağından da eyvanımıza giriş çıxış mümkündür. Start qiyməti 128 min manat, 65 kvadrat metrdir. Dəyərli izləyicilər, 15 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Baxın, girişdə belə bir sol tərəfdə pirxoşa yığılıbdır. Sağda paxlava var, güzgü.